As-salamu alayka ya Rasulullah, ya gharib al-vatan, ya aziz Zahra. الله على خلقي يا سيدنا ومولانا إنا توجهنا واستشفعنا وتوسلنا بك إلى الله وقدمناك بين يدي Ya Wajihan, Inda Allah, Ishbalana, Inda Allah, Ya Wajihan, Inda Allah, Ishbalana, Inda Ki alem dedi labbek Hüseyin Hüseyin kimdi ki alem dedi labbek Hüseyin kalb olup Hazreti Adem dedi labbek Hüseyin Gözdüler bir sefer Zerf alemi kulli beşeri Enbiyanın hamısın Başta olur ezizler Kerbelaya metrem olur Gördüler çoklu kateri Kâb-ı hatem Ben Adem dedi labbek Hüseyin, Hüseyin Aktarırdı yüzüne yaver o şahi şühedam Ta xəter mərkəsində olan yâri Bu sarayam gördülər bir xanım övrət Qədəm atdı qabağa Özü Zeynəb Sözü möhkəm dedi ləbbək Hüseyin Səs gəlib Eşqidə sabit qədəm vardı Hüseyin Mərhəba, nəsrə min Allah ələm vardı Sən Zeynəbin var sənin aya Nə qəm vardı Sən ruhi oldu sənə həmdəm Dedi ləbbək Sən Olmasaydı bu Hüseyin İzzət-i insan yox idi Din düşərdi xətərə Məktəb-i Qur'an yox idi Doğulan gün ki Xəbər nizədən oxdan yox idi Öptü Peyğəmbəri xatəyəm dedi ləbbək Hüseyin Öptü Peyğəmbəri xatəyəm dedi ləbbək Hüseyin Qanlı çöldə dedi öz əhdimə ifa edərəm
Ölərəm cəddimin İslamını ehya edərəm. Zeynəbim olsa kömək, düşmənin üsfay edərəm. Bacısı yonda dəmadəm. Dedi Rəbbək Hüseyin. Amma bir zaman oldu. Xanım Zeynəb İmam Hüseyin ağanın yaralı başını zədə gördü. Belə baxdı Zeynəb, dedi Hüseyin, aç qanlı gözü, bu qan dolan gözü və bacını qurban ayırdı. Hüseyin, aç qanlı gözü, ey yaralı baş məni dindi. Ruhsarıba qoyma, ata qan yaş, məni bil. Hüseyin, mən Zeynəbə muhara getdim qərə başdan. Bu qarəni axır aparım, mən hara başdan. Hüseyin, canım qaçıqaya. Çıxmayacaq kufə yadımdan, niyə? Canımda çıxayam, çıxmayacaq kufə yadımdan. Bazarı dolandıq, bacı qardaş, yara başda, ay yara. Yara yara denər Hüseyin. Ya Hüseyin. Yaşında qaldım nənəsiz, tutuncu yar oldum. Hüseyin ahirdə sən öldün, belə dərbədər oldum, ay qardım. Dərbədərəm, şəhbən şikəsdə qoşları dağdaşda saxlar. Əmma yüz gəmçi dəydi başımə, bir məcərə görə. Hacı həyadi məcərimi başda saxladım, mən Zeynəbə. Kufədə yandırdılar məni, İatifə cəmaət utandırdılar məni. Ya Zeynəb. Bir şəhridə iki qəddimi əbsayə görməyib, Qucəbə qucəy orada dolandırdılar məni, ay Allah. Yara yara denər Hüseyin. Ya Hüseyin. Sən gecən, anam nolli, sinə dağlamışam. Yanar cadırda rübab anlayıb, mən ağlamışam, ay qardır. Hüseyin, mən Zeynəbəm.